olmaq istəyi onda lap uşaqlıqdan yaranıb. Uca boyu ilə diqqət çəkən qız müəlliminin məsləhəti ilə məhz bu idman növü ilə məşğul olmağa başlayıb. 10 yaşından voleybol oynayan idmançı hazırda Azəryolun şərəfini qoruyur. Oksana Kiselyova 1992-ci ildə Bakıda doğulub. Onun anası həvəskar səviyyədə yüngül atletika ilə məşğul olub. Görünür, məhz bu amil Oksananın idmanı sevməsi və seçməsinə səbəb olub. O, əvvəlcə gənclərdən ibarət komandalarda çıxış edib. 2006-cı ildən AZR ilə qoşulan Kiselyova 6 il bu komandanın formasını geyinib. Həmin müddətdə komandayla birlikdə 2 dəfə ölkə çempionu olub. 2012-ci ildə Azəryola keçən voleybolçu bir il sonra yenidən AZR ilə qayıdır. Oksananın çıxış etdiyi klubların arasında Lokomotivin də adını çəkmək lazımdır. Hətta dəmiryolçuların komandası ilə 2014-2015 mövsümündə ikinci yerdə tutub. Hazırda Azəryolun heyətində forma geyinən Kiselyova həm də voleybol millimizin liberosudur. Hədəfi daha mötəbər çempionatlarda iştirak etmək olan xanım idmançı ilə mövzumuza uyğun söhbət etdik. Oksanaya görə düzgün qidalanma necədir? Düzgün qidalanma bol meyvə, tərəvəz, zülal qəbul etməkdir. Çalışmaq lazımdır ki, ummayan mulatlarını yeməyəsən. Bir də əlbəttə ki, yatmazdan 3 saat əvvəl az yemək məsləhətdir. Voleybol yığmamızın liberosu Oksana Kiselyovanın uğurlarının sirri onun formada qalmasındadır. Bəs bunun üçün o nə yeyir, nələrdən imtina edir? Adətən səhər saatlarında məşq edirik, ona görə də az yeməyə çalışıram. Səhərlər yoğurt və bir fincan qəhvə bəs edir. Günorta şorba, salat, qarnir yeyirik, toyuq ət vacibdir. Qidalanmamıza həkimimiz ciddi nəzarət edir. Bəs sizə adətən nə yeməyə qadağan edirlər? Bizə un məmulatları şirniyyat yeməyə icazə vermirlər, amma əlbəttə ki, biz arada yeyirik. Onsuz mümkün deyil. Sadəcə çalışırıq ki, axşamlar az yeyək. Gün ərzində bir qədər tünd şokolad bizə kifayət edir. Kiselyova bəyəndiyi yeməklərdən də danışdı. Müxtəlif salatları xoşlayıram, çünki onlar dadlı və faydalıdır. Bundan başqa makaron, pizza, suşini bəyənirəm. Təbii ki, çalışıram çox yeməyim, həftədə 2 dəfə özümə icazə verə bilərəm. Oksananın xoşladığı yeməkləri bişirmək bacarığı da var. Plov bişirməyə bacarıram, xüsusən də özbək plovu. 2 ildən artıqdır bişirirəm, bu məndə dadlı alınır. Sizi gələn dəfə qonaq edə bilərəm. Özbək plovunu dadan bir daha yemək istəyir. Plovun bu növü çox ləziz tama malikdir. Hazırlanması elə də çox zəhmət tələb etmir. Əsas lazım olan ərzaqlar ət, kök, soğan, sarımsaq, ədviyyat və əlbəttə ki, düyüdür. Əvvəlcə soğan qovrulur. Ardınca həmin qazana ət də əlavə edilərək bişirilir. Kök və ədviyyat ətlə birlikdə qovrulur. Sonra düyü ilə ətin üzəri örtülür. Su əlavə olunur. Xörəyimiz zəif ocaqda bişirilir. Oksananın bişirdiyi özbək plovunun 100 qramının enerji dəyəri təxminən 104 kilokaloridir. İştaha qaydasında olan voleybolçu görəsən çəki ilə problem yaşayıb. 2 il əvvəl çəkimlə bağlı ciddi problemim olub, biraz kökəlmişdim. Məşqlərlə və qidalanmama nəzarət etməklə çəkimi atdım. Artıq formamdayım və mənə belə rahatdır. Sonda əlbəttə ki, Kiselyova formada qalmağın sirrini izləyicilərlə də bölüşdü. İdmanla məşğul olsunlar, sağlam həyat tərzi keçirsinlər, az yeyib çox hərəkət etsinlər. Bir də gündə təxminən 4 litr su içsinlər, faydalıdır. Ləziz təamları yeməklə yanaşıb, formanızı qorumağı da unutmayın.